Sentyabrın 27-sindən başlayaraq Azərbaycan ordusu Ermənistan təxribatlarına cavab olaraq geniş miqyaslı əks-hücum əməliyyatları həyata keçirir. Bugün müstəqil Azərbaycanımız qələbə ovqatına köklənib. Rəşadətli ordumuzun qazandığı parlaq zəfərlər xalqımızın qalibiyyət əhval-ruhiyyəsini yüksəldib. Məğlubiyyətlə barışmaq istəməyən, cəbhədə əldən verdiyi mühüm strateji mövqelərin, böyük itkilərin əvəzini dinç sakinləri qətlə yetirməklə, yaşayış obyektlərini qadağan olunmuş silahlarla darmadağın etməklə çıxmağa çalışan işğalçı ölkə, müzəffər Azərbaycan ordusunun zəfər yürüyüşünün qarşısında aciz duruma düşdüyünü nə qədər gizlətməyə çalışsa da buna nail ola bilmir. Əlbəttə, bütün bu proseslərə, zəfər yürüyüşünə peşəkarlıqla liderlik edən Ali Baş Komandandır. Nəticə isə göz önündədir. Bütün bunların təməlində qələbəyə inanan, uzun illərdir intizarında olduğumuz böyük zəfərin əldə edilməsi üçün dövlətimizə, Ali Baş Komandanımıza və rəşadətli ordumuza dəstək verən xalqımızın böyük ruh yüksəkliyi, milli vəhdəti dayanır. Azərbaycan xalqı tarixi günlərini yaşayır. Hər gün sevincli xəbərlər eşidir, qələbə gününün çox yaxında olduğuna inanır. Cənab Prezident hər gün xalqımıza xoş xəbərlər çatdırır. Mən də bir Azərbaycan xanımı olaraq arzu edirəm və inanıram ki, Azərbaycan 1-ci vitse-prezident Mehriban Əliyevanın qoy uca tanrı hər bir Azərbaycanlıya müqəddəs Qarabağ torpağını öpməyi nəsib etsin. Arzusu reallığa çevriləcək. Allah dövlətimizi, xalqımızı, Ali Baş Komandanımızı və ordumuzu qorusun. Qələbə bizimlədir.